Paytaxtın Nəsimi rayonu Asif Məhərəmov küçəsində yerləşən marketlərdən birindən oğurluq edilib. Belə ki, gecə saatlarında naməlum şəxs marketin qapısını sındırıb içəri daxil olmaqla oradan 550 qutu müxtəlif növ tütün məmulatları və içərisində 1923 manat olan seyfi götürərək hadisə yerindən uzaqlaşıb. Gecə saatlarında həmin şəxsin şübhəli davranışları və əlindəki siqaret qutuları polislərin diqqətini cəlb etdiyindən o Binəqədi rayonu ərazisində polis idarəsi əməkdaşları tərəfindən saxlanılaraq 7-ci polis bölməsinə gətirilib. Bölmədə aparılan araşdırmalarla həmin şəxsin Sabirabad rayon sakini Babək İsmayılov olduğu müəyyən edilib. İzahatı alınan zaman Babək İsmayılov siqaret qutularını Nəsim rayonu ərazisindəki marketlərdən birindən oğurladığını etiraf edib. Polis əməkdaşları tərəfindən həyata keçirilən tədbirlərlə mağazadan oğurlanmış seyfin yeri müəyyən olunaraq maddi sübut qismində götürülüb. Almaçıda girmişəm, siqaret aparmışam, bir də seyf aparmışam. 50 blok. Xuturu tutdular polislər, şübhəli şəxs kimi gətirdilər 7-ci bölməyə. Araşdırmalarla müəyyən olunub ki, Babək İsmayılov Binəqədi rayonu ərazisində həyətlərdən birində ipdən asılmış paltarları və pərdələri də oğurlayıb. Babək İsmayılov barəsində toplanmış materiallar araşdırmanın davam etdirilməsi üçün Nəsimi rayon polis idarəsinə göndərilib. Həmin şəxsin qanunsuz əməllərindən zərər çəkən şəxslərdən ərazi üzrə polisin idarə bölmə və şöbələrinə müraciət etmələri xahiş olunur.